Məsələ Ermənistanın sülh danışıqlarında tək olmamasıdır. Ona havadarlıq edən bir qrup ölkə var. Rusiya, Avropa, hətta Amerika Birləşmiş Ştatlarının bir segmenti. İran və Hindistan Ermənistanın arxasında dayanır. Bu sözləri Axaraz açıqlamasında Qafqaz Tarixi Mərkəzinin direktoru, siyasi şeyhçi Rizvan Hüseynov deyib. Ermənistan ümid edir ki, 44 günlük müharibədən sonra həmin ölkələr effektiv olaraq onun maraqlarını qoruyacaq və Azərbaycana təzyiq edəcək. Bunun nəticəsində Azərbaycan diplomatik masada Ermənistana bəzi güzəşlərə getməyə məcbur olacaq. Ancaq bu alınmadı. Erməni dövləti Qafqazda mövcud olmaq istəyirsə, onda Azərbaycan və Türkiyə ilə sülh və əməkdaşlıqda yaşamalıdır. Əgər bunu etməzsə, Ermənistan dövləti üçün böyük təhdidlər və regional təhlükəsizlik üçün böyük problemlər yarana bilər. Azərbaycan bu məsələlərə göz önünə alaraq, yaxın müttəfiqləri ilə diplomatik, siyasi, hərbi, texniki sahədə qabaqlayıcı tədbirlər görür. Bir sözlə, Azərbaycan istənilən ssenariyə hazırdır deyə Hüseynov bildirib. Ekspert 10 noyabrda Rusiya, Azərbaycan və Ermənistan dövlət başçılarından imzaladığı üç tərəfli bəyanatın hüquqi sənəd olmadığını bir daha xatırladıb. Sitat. Ölkə başçısı Şuşada keçirilən beynəlxalq konfransda bunu bir daha vurğuladı. Bəyanatın hüquqi gücü yalnız bəyanatı imzalayan tərəflərin razılaşması ilə nəticələnə bilər. Əfsuslar olsun ki, Rusiya bəyannamənin şərtlərini təmin etmədi. Birincisi, Azərbaycan ərazisindəki Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasındakı bütün qanunsuz erməni hərbi dəstələri regionu tərk etməli idi. İkincisi, Zəngəzur dəhlizinin açılmasında təminatçı Rusiyadır. Ancaq Rusiya Ermənistanı təzyiq edə bilmədi, yaxud bunu etmək istəmədi. Nəticədə yeni reallıq yarandı. Bir sözlə, Rusiya üç tərəfli bəyanatının təminatçısı olaraq öz işini görə bilmir. Sözsüz ki, Azərbaycan da öz milli maraqlarına uyğun ərazi bütövlüyü, suverenliyi üçün addımlar atacaq. Beynəlxalq hüquq çərçivəsində olduğundan bundan heç kim narazı ola bilməz. Dövlət başçısı özü də dəfələrlə yeni dünya düzəninin formalaşdığını vurğuluyor. Köhnə beynəlxalq hüquq qanunvericiliyinin bazası çökür. Azərbaycan da bunu nəzərə alaraq öz suveren maraqlarını müdafiə etmək üçün lazımi addımlar atır. Ermənistan yeni reallığı anlamır. Anlasa da inteqrasiya oluna bilmir. Ona görə də nə baş versə, əziyyətini çəkən yalnız Ermənistan olacaq. Azərbaycan bu dönəmdə tam hazırlıqlıydı. Neçə il öncədən ölkə başçısı bildirdi ki, dünya düzənində ciddi iqtisadi, maliyyə, siyasi və s. problemlər var və yeni tranzit marşrutlar açılacaq. Ona görə də biz böyük dövlətlərin maraqlarına uyğun iqtisadi siyasət yeridirik. Azərbaycan həmişə iki tərəfli yox, çox tərəfli iqtisadi layihələr icra edir. Bu siyasətinə davam edərək Azərbaycan öz nüfuzunu, rolunu ətraf regionlarda da genişləndirib, möhkəmləndirəcək deyə siyasi şərhçi bildirib.